Sənə Mayak yolunda 3 sotdan çox olan ərazidə Kupçalı, şəlaləsi, hovuzu, besetkası, orada sanitar qovşağı, 1, 2, 3 dənə belə yolkası, 8 dənə də biraz Eldar yolkası olan bir bağ evini təqdim eləyirəm. Sənədlər hamısı qaydasındadır. Ev ümumi istifol kermogranitadır. Sağ tərəfdə belə bir mətbəximiz var. Sən gəl zəhmət olmasa. Mətbəxi göstər orada. Və burada nədir bizdə? Burada belə bir salondur. Bu salondan birbaşa görüntü söhbətkeşi və oradan da hovuza. Qonaqlar bir-bir tullayırsan oradan hovuza gedir. Burada belə bir hamam otağı. Ümumi hamam otağıdır. Bir yataq buradadır. İkinci yataq buradadır. Bu yataq otağı daxilində hamam otağı da var. Bir yataq otağı da buradadır. Evimiz ümumi 150 kvadratdan çoxdur, 3 sotda 3.1 sotdur. Çıxarışı var. Sənədləri qaydasındadır. 190 min manata bugünkü gün satışa çıxır.